Çox qısa bir müddətdə sadəcə mənim qrupumdan 5 nəfər ağır şəkildə yaralandı. Bir nəfər Şəhid Vətən Müharibəsi Qəhrəmanı İbrahim Nail şəhid oldu. Mənim düz yanımdaydı. Təxmini 40-50 sm məsafəmiz var idi. O bir daşa sökənmişdi. Bir hərbi qulluqçu yaralandı. Mermi düz onun yanına düşdü. Ağrının şokun təsiri altında hərbi qulluqçu belə deyək, yomalandı sağa doğru 2-3 dəfə yomalandı, e, mali var idi, düşdü aşağı. Mən dərhal çağırdım ki, e, İbrahimli, yarbi qulluqçu xidməti olduğu üçün adını çəkmək istəmirəm. Dedim, döyüş yoldaşına tibbi yardım göstər, onu dərhal dal sığınacağa çək, daldanacağa çək. Orda ölü zonalar var idi. Ancaq atəş açmağa əl vermirdi, deyə biz önə çıxmışdıq. Gördüm, saç gəlmədi İbrahimli. Ə bir neçə dəfə sxsladım Nail, Nail e, səs vermədi mənə. Birisiz necədir? Çox nurlu siması var idi o Nailin. E, təbii ki, idmançı idi o güləşlə uzun müddət məşğul olmuşdu, çox sağlam. Ancaq adətən idmançıların üzündə bir az sərtlik olur, hərbi qulluqçusansa bu sərtlik biraz daha artır. Onun kifayət qədər xidməti də var idi. Ancaq təbiəvi bir nur var idi onun üzündə. Mən anlamadım ki, şəhid olub. Gözləri açıq idi. Gülümsər bir vəziyyətdə başını daşa qoymuşdu, PK-ya sökəmiş silahın sökən tutmuşdu bu vəziyyətdə. Belə baxırdı belə. Mən elə bildim ki, yorulub atəş açmaqdan dayanıb belə. Bir neçə dəfə səslədim, "Mayıl, bax, hərbi qulluq, hərbi qulluq" adını çəkirdim ki, bax, yardım göstər, yardım göstər. Gördüm şü tərpənmir. Tərpənmir və uzandım Mayıla doğru əl atdım, yox, tutdum sağ qolundan. Gördüm ki, şəhid olub. Həqiqətən mən dərhal növbəyə nə sidirdim, mali sürüdüm, daxdım. Arxa qəb qaya var idi. Qayanın ardına sirkələdim. Yara da tapa bilmədim bədənində. Vaxtı məurasını e, düşündüm ki, ola bilər bəlkə bu e, shift tipdir. Hər hansı nəsə baş verib. Proyektin astım dərhal bədənin ağtadım. Yara tapa bilmədim və sonda gördüm ki, kaskasının e, deməli e, bu formada kəmər var. Hətta kaskanı başda sağlam saxlamaqdan ötəri müasir kaskalarda bu var ə kiçik bir qəlpə onun kaskasının kəmərini düşmüşdü deyə kəmərin altına düşürdü bu gizcax nahiyəsindən e, başına dəymişdi təəssüf ki e, nail kimi bir hərbi qulluqçu ona ən çox ehtiyacımız olan məqam şəhid oldu